Hə, gəldim, çıxdım çökənin dibinə. Bax, bu çökənin dibindəyəm. Buradan mağazin yuxarı əvvəndəm gəlir. Yuxarı bax, gəl, ora şişin başıdır. Bax, ora şişin başı deyilirdi. Bu yana gəldi, bax, o bayraq olan yer məktəbdir. Görsən, yaxınlaşmaq olur. Ay, sabah, bax. Bax, bura bizim məktəbdir. Bu Şahmara Əmgilin evidir, bu Baxşı Eşkilin evidir. Burayı Yunus Əmgilin evidir. Buradakı Baxşar Əmgilin evi var, dağaş basıbdır oraları. Hə, bax belə, bu da bizim yoldur. Bu bizim armudlardır. Hə, çıxırıq indi evə sarı. Hə, bu da Cəlaldı gəlib kəndimizi görməyə. O da qırmızı gərdəndir. Bax, yuxarı. O belə görsənir.